3 səthdə də eyni keyfiyyətlə təmizləmə bacarığı, Philips toz soranında, xalça, parket və mebel üçün nəzərdə tutulmuş başlıqlar sayəsində asanlıqla təmizlik işləri görmək mümkündür. Soğurma gücü 360 wattdır. Toz soranın kabelinin uzunluğu 6 metrə çatdığı üçün dəfələrlə elektrikdən ayırıb başqa yerə qoşmağa ehtiyac qalmır. Çəkisi də ağır deyil, 4 kg civarında olan bu toz soran 1800 watt gücə malikdir. Toz yığanın növü qab formasındadır və 1,3 litr tozu özündə saxlaya bilir. Filtr yuyula biləndir. Necə deyərlər, təmizliyi bəxş edən özü də asan təmizlənir. Toz soran alarkən əhəmiyyətli olan nüanslardan biri də onun zəmanətidir. Bizdə toz soran həm zəmanətlidir, həm də sərfəli.